Radio tezlikli elektromagnit dalgalarına uzun müddət məruz qalmağın nəticəsində hüceyrələrin zədələnmə riskinin artması və bununla xərçəngin meydana çıxmasının mümkünlüyü barədə tədqiqatlar var. Ancaq bu araşdırmaların nəticələri yalnız 5G üçün deyil, eyni zamanda 4, 3G və evlərimizdə istifadə etdiyimiz Wi-Fi kimi digər simsiz rabitə növləri üçün də keçərlidir. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Beynəlxalq Xərçəng Araşdırmaları Agentliyi tərəfindən ictimaiyyətə məlumat verilib. Yox, əgər texnologiyadan imtina eləyib, daş dövrünə qayıdaq deyirsinizsə, onda buna heç bir sözümüz yoxdur. İnsanlığın istehsal elədiyi texnologiyalarla həddindən artıq təmasda olduğumuz zaman səhhətimiz üçün zərərli ola bilər. Ancaq 5G, 4G yaxud 3G və ya evimizdəki Wi-Fi ilə müqayisədə daha təhlükəli deyil. Bizi idarə eləmək üçün biometrik çip taxacaqlar. 5G texnologiyası insanları məhv eləmək üçündür kimi düşüncələrin əsas qaynağı Rusiya və onun xüsusi xidmət orqanlarıdır. Bu müstəvidə ən çox saxta nəzəriyyələr məhz post-sovet və Türkiyə kimi ölkələrdə daha geniş vüsət alıb. Texnologiyası yüksək sürətlə inkişaf eləyən ölkələr nəzəriyyələr yaradıb. Daha çox texnoloji güc əldə eləyir. Bizlərsə onlara qarşı saxta nəzəriyyələrlə müharibə eləyirik.